Sabahın xeyir Azərbaycan, mən sizi Xaçmazdan, Qıraqlı kəndindəki Zəfər Parkından salamlayıram. Bu kəndin sakinləri də 44 günlük vətən müharibəsində iqidliklə vuruşublar. Sujetim isə bu kənddən olan ata və oğul eyni səngəri bölüşən Nərman və Orxan Qurbanovlar haqqındadır. 44 günlük müharibə başlayanda baş gizir Nəriman Qurbanov Beyləqanda en salih hərbi hissədə xidmət edirdi. Ailənin böyük oğlu Orxanın isə bir il idi ki, əskərlikdən xoş soraqları gəlirdi. 2020-ci il sentyabrın 27-sində cəbhəyə yollanan ata elə həmin gün oğlu Orxanın da mənfur düşmənlə mübarizə bölgəsinə yola düşdüyü xəbərini alır. Düşmənlə odlu alolu mübarizədə həm də əskər oğlunu düşünən ata möcüzə nəticəsində səngərdə doğma evladı ilə rastlaşır. Təsadüf elə getirdi ki, mən oğlumla döyüş əməliyyatında bir yerdə düşdüm. Mənim üçün həm qürurludur, həm məsuliyyətli, həm bir də fərq edirəm ki, mən oğlumla döyüş əməliyyatında iştirak etdim. Ata üçün oğlumla çiyin-çiyinlə döyüşmək ən qürurludur. Çox keçmir ki, döyüşlərin birində çiyin-çiyinə vuruşduğu oğlunu görməyən ata, oğlunun düşmən gülləsinə tuş gəldiyini zənn edərək, rastına çıxan hər şəhiddən, hər səngərdən oğlunun ətrini duymağa çalışır. Beləcə 20 gün keçir. Nəhayət, dəhşətli intizar xoşbəxt qarşılaşma ilə əvəz olunur. Oğlumu Cəbrail istiqamətində gördüm, yaxınlaşdım. Dedim, Orxan, qorxmursan ki? Deyir, ata, nə danışırsan, nə qorxmaq? Biz bu günü çoxdan gözləyirdik. Mən o kinolarda baxmışdım, əskər atası kinosunda. O hissi mən orada yaşadım. Ata öz oğlunu səngərlərdə axtarır. Oğlum da həyat yoldaşında ikisi də müharibədə idi. Çox çətin dövr idi onun. Mən inanırdım ki, həyat yoldaşım da, oğlum da qələbənə qayıtacaq. Ata və oğul qanlı qadalı müharibədən zəfərlə qayıdır. Hazırda ata hərbi müəllim, oğul isə müddətdən artıq hərbi qulluqçu kimi vətənə xidmətlərini davam etdirirlər. Onların həyat yolu gənc nəslə örnəkdir. Nəriman müəllim kimi bir insanın, bir şəxsiyyətin məktəbinizdə gənc nəslə təlim tərbiyə verməsi çox qürur verici bir hissdir. Alo. Alo. Salam Orxan, necəsən? Sağ ol, sağ ol oğlum. Səni 8 noyabr Zəfər günü münasibəti təbrik edirəm. Sağ ol, mən də səni təbrik edirəm. Bugün 44 günlük müharibədən 10 medalla qayıdan atanın da, oğulun da qəlbi sevinclə döyünür. Torpaqlarımız işğaldan tamamilə azad olunub. Qarabağ Azərbaycandır.